Gənc mühəndis işi də var. Ümumiyyətlə mühəndis işləri çox olur mütəxəssis səviyyəsində. Amma arada bir belə deyim də, gənclər üçün də mühəndislik üzrə təcrübə toplamaq istəyənlər üçün də fürsətlər olur. Onlardan birindən bəhs etmək istəyirəm. Məsəl üçün təcrübə proqramıdır. İnşaat mühəndisi sahəsində 3 aylıq bir ödənişli, yəni sizə pul da ödəyirlər, bir təcrübə proqramıdır. Nə tələb eləyirlər? Tələb eləyirlər ki, inşaat mühəndisliyi üzrə bakalavr və yaxud da magistr dərəcəniz olsun. Və yaxud da müvafiq sahədə təhsiliniz olsun. Və həmçinin daha doğrusu AutoCAD, Excel və digər mühəndislik proqramları üzrə baza bilikləriniz olsa yaxşı olar. Demirik birmənalı olaraq mütləq şəkildə olmalıdır. Xeyr, sadəcə olsa digər olan şəxslər də müraciət eləyirsə bu işə, yəni sizdə amma yoxdursa, onlar sizdən daha belə deyim də 1-0 öndə ola bilər. Amma siz bilmirsiniz də həmin şəxslər müraciət eləyəcək ya yox. Ona görə də yəni ürəyinizi sıxmayın, siz də müraciət eləyin. Bilmirsinizsə, amma təhsiliniz o sahədədirsə əgər. Və əsas məsələ bu sahəni öyrənməyə həvəsli olmalısınız. Öyrənməyə həvəslisinizsə, daha doğrusu Nərimanov tərəfdə belə bir iş var, yoldaşlar, bu işə müraciət edə bilərsiniz. Digər təcrübə proqramları da olur, xəbəriniz olsun. Fərqli sahələrdə də işlərlə də tanış olmaq istəyirsə və yaxud da bu işə müraciət etməkdə dəstək istəyirsə, bir sözlə iş tapmanızda dəstək istəyirsə, onunla bağlı əlaqə vasitəsinə mesaj yaza bilərsiniz. Əlaqə vasitəsi profildə qeyd olunubdur. Siz bu videonu harda görürsünüzsə, orada kanala daxil olun, Toğrul Əzəvoğlu kanala. Kanala daxil olduqdan sonra diqqət eləsəniz, profildə əlaqə vasitəsi var. Həmin əlaqə vasitəsini götürüb mesaj yaza bilərsiniz.